Salam dostlar. Bugünkü mövzumuz sözət haqqındadır. Nədir bu sözət? Və biz bunu cümlədə necə istifadə edə bilərik? Mənəsində bu qaydanı sın deyə adlandırıram. Əlbəttə ki, bu da şəxsdən şəxsə dəyişir. Elə isə gəlin nümunə cümləmizə baxaq. O məni görə bilsin deyə hər səhər erkəndən oyanıram. I wake up early every morning so that he can see me. Növbəti nümunə cümləmizə baxaq. Biz dəstlərimizi rahat oxuya bilək deyə Anamız bizi tez-tez narahat etmir. Our mother doesn't disturb us often so that we can study our lessons comfortably. 3-cü cümləmizə baxaq. Onlar bu xəbəri eşitməsin deyə mən televizoru söndürdüm. I turned off the TV so that they wouldn't hear the news. Axı müəllim, mən də bu tərcümələri qurmaq istəyirəm. Ancaq dama heç bir cümlə gəlmir deyirsinizsə. Elə isə hər səviyyəyə, mövzuyə qrammatik qaydaya uyğun hazırladığım cümlələri aşağıdakı WhatsApp nömrəmdən yazıb tələb edə bilərsiniz. Əleyhsə ekranda gördüyünüz bu cümlələri bir də siz qurmağa çalışın. Uğurlar.